Ukrayna silahlı qüvvələri Rusiyanın işğalı altındakı Donetsk vilayətində ilk yaşayış məntəqəsini azad edib. Bu barədə Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar Telegramda yazıb. O bildirib ki, Valnavaxa rayonunda yerləşən Ravnapol kəndi artıq Ukrayna ordusunun nəzarət altındadır. Qeyd edək ki, ötən gün Ukrayna silahlı qüvvələri Donetsk vilayətində əks hücum əməliyyatına başladığını elan edib. Slava Ukrayna! Hər slava!